Valeh Nəcməddinov 5 illik fasilədən sonra yenidən boksa qayıdıb. Daha öncə yeniyetmə və gənclərin Respublika birinciliklərində mübarizə aparan idmançı bu dəfə kişi boksçular arasında debüt edib. Bu kateqoriyada ilk dəfə olaraq qüvvəsini sınayan Siyazən boks məktəbinin yetirməsi 3 döyüş keçirib. 52 kilogram çəkidər arasında çıxış edən Valeh bürünc medalla kifayətlənib. Respublika birinciliklə kişilər arasında ilk dəfə iştirak edirdim. 3 görüş etirdim. İkisini qalib bitirdim. Yarın final döyüşündə Dinamo İdman Cəmiyyətinin idmansına xələs ablə məğlub olaraq 3-cü yerə kifayətləndim. İnşallah gələcək yarışlarda bundan da yüksək nəticələri əldə etməyə çalışacağım. Kişi boksçular arasında Azərbaycan çempionatında Siyazən ümumilikdə 5 idmançı ilə təmsil olunub. Bəxtiyar Nadirov, Səxavət Həşimov və Nurlan Qasımlı zədə səbəbindən mübarizəni dayandırıb. Tural Maylov isə 4-1 finalda məğlub olub. Boksçularımızın da ümumiyyətlə çıxışlarını mən müsbət hallandırardım. Çünki bizim boksçular 56 kiloqramda çıxış eləyən Maylov Tural, o da 2 görüş keçirdi, yalnız 4-1-də hakimlərin haqsız qərarı ilə qələbə rəqib boksçuya verildi. Hər yarışda belə haqsızlıqlarla biz üzləşirik. Yenə də bu il də yenə belə bir haqsızlıqla rastlaşdıq. Siyazən boksçularını qarşıda gənclərin Respublika birinciliyi gözləyir. Bu turnirə Elman Abdullayevin 4 yetirməsi qatılacaq. Medallar uğrunda təcrübəli boksçulardan 49 kiloqramda Əflatun Babayev və Əlif Nəzərov, 52 kiloqramda Amil İlyasov, 60 kiloqram çəkidər arasında isə Xəyyam Rəşidov qüvvəsini sınayacaq. Turnir 22-27 fevral tarixlərində keçiriləcək. Elmar Əbülfətoğlu, Elmar Nəbiyev, Siyazən.